Bir gün belki daha. Xoş gördük, hörmətli işçilər. Sizə yaxşı və pis xəbərim var. Yaxşı xəbərim odur ki, Batumiyə putyovka var. Və pis xəbərim odur ki, cəmi bir dənədir. Ona görə nətər eləyək? Eldar müəllim, mən sizdən çox xahiş edirəm. O bir dənə putyovkanı verin də biz ailəmizlə istirahət eləyək. Nigar xanım, axı putyovka bir dənədir. Siz ailənizlə necə istirahət eləyəsiniz? Eldar müəllim, siz o bir dənə putyovkanı verirsiniz mənə. Mən onu aparıram, verirəm qaynanama. Qaynanamız gedir Batumiyə, biz də ailəmizdən dincəlirik. Aha, məncə o zaman heç kim narazı deyil. Buyurun, xoş istirahətlər.